etdiririk və bir önəmli mövzu haqqında danışacaq. Əslində, biz son illərdə qloballaşan dünyamızda informasiya texnologiyalarının həyatımıza necə təsir etdiyindən hər zaman məlumat veririk, amma bir faktda qeyd edirik ki, Azərbaycanda istər informasiya texnologiyaları olsun, istər digər sahələrdə asanlaşma prosesi gedir. Bunun əsas səbəbi isə əlbəttə ki, asan xidmətin yaradılmasıdır ki, bax, bu iki mövzu haqqında bir əlaqə yaradacaq, amma qonaqlarımızı təqdim edək və daha sonra sizə biləcəksiniz bu əlaqə nədən ibarət. Bəli, tamaşaçılar, böyük məmnuniyyətlə qonaqlarımızı təqdim edək, daha sonra isə söhbətimizə başlayacağıq. Qonaqlarımız Asan Xidmətin Hüquqi Təminat Şöbəsinin müdiri İvana Qədimova, sabahınız xeyir olsun, xoş gəlmisiniz. Və Asan Xidmətin Elektron Xidmətlərin İnkişafı Sosial İnnovasiyalar Şöbəsinin sektor müdiri Ulduzə Xəlilova. Sabahınız xeyir olsun, hər birinizi salamlayırıq və elə söhbətimizə İvana xanım sizinlə başlamaq istərdik. Dövlət xidmətlərinin təşkili sahəsində Dövlət Agentliyi hansı yeniliklər həyata keçirir? Bugün artıq bilinən bir faktdır ki, yəni danılmaz həqiqətdir ki, dövlət xidmətlərinin göstərilməsi, yəni təşkili sahəsində bir çox yeniliklər həyata keçirilibdir və belə deyə bilərik ki, asan xidmət bunun sadəcə görünən üzüdür. Bunun arxasında çox böyük bir platforma var. Bu nədən ibarətdir? Bugün biz istənilən dövlət xidmətini almaq üçün, yəni asan xidmətə gəlmədən də birinci o xidmət haqqında informasiya almaq üçün çağrı mərkəzinə zəng vura bilirik 108-ə və ya asan xidmətin saytına daxil olaraq da həmin xidmət haqqında məlumat əldə edə bilərik. Və sonrakı mərhələdə təbii ki, xidmətin çox rahat şəraitdə, operativ olaraq həyata keçirilməsi həyatımıza giribdir asan xidmətlə birlikdə. Amma dövlət xidmətləri sadəcə asan xidmətdə göstərilənlərdən ibarət deyil. Və bütün dövlət xidmətləri sahəsində bu yeniliklərin, bu məlumatların, qeyd elədiniz kimi, texnologiyanın orada istifadəsinin təmin edilməsi üçün bir həll yoluna ehtiyac var idi. Və Cənab Prezidentin 2014-cü il fərmanı ilə dövlət xidmətlərinin elektron reyestri bu səbəblə yaradıldı. Bu reyestrdə iki platforma təqdim edilir. Bunun birinci platforması dövlət qurumlarına, digər platforması isə vətəndaşlara yönəliydi. Dövlət qurumlarına imkan tanınmışdı ki, onlar göstərdikləri bütün xidmətlər barədə məlumatları həmin platformaya daxil eləsinlər və həmin reyestrin vətəndaşlara görünən tərəfi, yəni ki, internet saytı vasitəsilə də bu məlumatlar vətəndaşlara çatdırılması təmin edilmişdi. Və hazırda reyestrin platformu, yəni dövlət xidmətləri platforması vasitəsilə istənilən vətəndaş bütün dövlət xidmətləri barədə məlumat əldə edə bilər. Bu xidmətlərin təkmilləşdirilməsində çox əhəmiyyətli rol oynayır. Çünki biz xidmətlər barədə məlumatları birinci bilməliyik ki, onları təkmilləşdirmə istiqamətində hansı fəaliyyəti göstərəcək, onu görə bilək. Və dövlət xidmətlərinin təkmilləşdirilməsində digər bir sahədə təbii ki, elektronlaşmadır. Burada xidmətlərin elektronlaşması xüsusi əhəmiyyət daşıyır ki, bu növbəti bir mərhələni formalaşdırır. Və əlbəttə ki, xidmətlərin elektronlaşması prosesini xüsusilə vurgulaya bilərik, çünki son dövrlərdə bu baxımdan xidmətlərin asanlaşdırılmasının elə səbəbi də elə budur. İstəyir deyilə, sizin də davam edək ki, bax, bu sahədə hansı işlər görülür? Elektron xidmətlərin təşkili, daha doğrusu dövlət xidmətlərinin elektron təşkili müasir dövrümüzdə həm ən son tendensiyalarda, həm də dövlətin maraq diqqət mərkəzində olan bir bölmədir deyərək biz söhbətimizə başlaya bilərik. Bu sahədə dövlət agenti tərəfindən də bir çox işlər görülür. Mən hörmətli kolleqam da qeyd etdiyi kimi, dövlət agentliyini əsasən vətəndaşlar və bizim dinləyicilərimiz ən çox asan xidmət mərkəzləri olaraq orada göstərilən xidmətlər kimi tanıyırlar. Lakin bizim fəaliyyətimizin ikinci əsas hissəsi də dövlət xidmətlərinin elektron təşkil edilməsi ilə bağlıdır. Çünki elektronlaşma asan xidmət prinsiplərini tam əhatə edən bir məfhumdur. Biz xidmətləri vətəndaşlara şəffaf, operativ, rahat bir formada çatdırılması üçün çalışırıq, işləyirik və xidmətin elektron təşkili də ki, bu belə deyək, şərtləri, bu prinsipləri tam əhatə edir. Yəni, siz öz evinizi, iş yerinizi, olduğunuz yeri tərk etmədən istənilən xidmətə müraciət edərək elektron formada bu xidməti ala bilirsiniz. Dövlət agentliyi bu sahədə iki istiqamətdə əsasən fəaliyyət göstərir. Bunun birincisi, bütün Mərkəzi İcra Hakimiyyəti orqanları tərəfindən göstərilən xidmətlərin qiymətləndirilməsidir ki, biz burada xidmətlərin keyfiyyətinin artırılması istiqamətində fəaliyyət göstəririk və bu məqsədlə hər bir xidməti dəyərləndirərək onu zəif və üstün cəhətlərini araşdırırıq, təkmilləşdirməsi üçün təkliflər veririk və dövlət orqanları ilə birlikdə xidmətlərin daha yaxşı təşkil olması üçün tədbirlər görməyə çalışırıq. İkinci istiqamət olaraq isə dövlət agentliyi müxtəlif
informasiya sistemləri və elektron sistemlərin yaradılması ilə məşğul olur ki, bu sistemlər də vətəndaşların həyatını rahatlaşdırmağa, asanlaşdırmağa və elektron xidmətləri daha da artırmağa və təkmilləşdirməyə yönəlmişdir. Məsəl üçün, bir neçəsi haqqında mən əgər icazə versəniz qeyd edeyim. Məsəl üçün, Asan ödəniş portalı haqqında yəqin ki, eşitmişsiniz. Bu, dövlət agentliyi tərəfindən hazırlanmış və inzibati cərimə növlündə olan cərimələrin elektron qaydada həyata keçirilməsi üçün yaradılmış bir elektron sistemdir ki, hazırda vətəndaşlara yol hərəkəti qaydalarının pozulmasından bağlı olan cərimələri barəsində vaxtlı-vaxtlında məlumatlanma və cərimələrin elektron qaydada rahat bir şəkildə ödənilməsi üçün imkanlar təşkil edir. İkinci məsələ nümunə olaraq mən asan viza sisteminin haqqında məlumat vermək istəyirəm. Asan viza sistemində biz ölkəmizə gələn əcnəbi və vətəndaşlığı olmayan şəxslərin Azərbaycan Respublikası vizalarının alınmasının sadə və elektron qaydada təşkil edilməsi üçün yaratmışıq ki, bu sistem üzərindən iş arzu edənlər sadə 3 addımla, yəni səfirliyə, konsulluğa, başqa bir yerə müraciət etmədən elektron qaydada eviza.gov.az portalı vasitəsilə müraciət edərək sadə 3 addıma, yəni öz məlumatlarını bildirməklə, elektron ödəniş etməklə və vizanı öz kompüterlərinə və yaxud telefonlarına yükləməklə sadə bir formada elektron vizanı əldə edirlər. Yəni, qısa desək, dövlət agentliyinin əsas yəni, fəaliyyət istiqamətləri barəsində bunu qeyd edə bilərik. Vurğuladığınız məlumatlar elektron xidmətlərin təkmilləşdirilməsi ilə bağlı həyata keçirilən layihələr idi və ümumilikdə bax, bu cür elektronlaşma prosesinin təşkili və aparılması necə həyata keçirilir ki, yəni vətəndaşlar üçün də eyni zamanda da bax, bu məlumatları necə həyata keçirilir, yəni necə təşkil olunur? Bugün elektronlaşmada əslində biz iki mərhələ kimi müəyyən edirik. Bir az əvvəl qeyd elədik ki, asan xidmət mərkəzlərində xidmətlər daha təkmilləşdirilmiş formada, daha yenilikçi olaraq başladı və bu nəticədə bir asan xidmətləri standartları adında toplanan bir məfhum yaratdı ki, hansı ki, 2016-cı il qəbul edilən Açıq Hökumətə Təşviq üzrə Dövlət proqramında bu standartın adı yer aldı və deyildi ki, bu standartın bütün dövlət xidmətlərinə tətbiqi həyata keçirilsin. Və bu standartlar hansı formada? Elektronlaşmada və bunun rolu nədən ibarət idi baxdığınızda? İlkin asan xidmət təcrübəsini əsas alaraq bütün dövlət xidmətlərinin sadələşdirilməsinə qərar verildi birinci mərhələdə. Bu sadələşdirmə nədən ibarətdir? Birinci, biz elektron xidmətlə xidmətin bilavasitə həyata keçirməsi arasındakı fərqi müəyyən eləməliyik. Çünki hər bir xidmət bilavasitə aldığımızda və ya onu elektron aldığımızda fərqli formada həyata keçirilə bilər. Bəzi proseslər elektronlaşmada ortadan qalxmış olur ki, bu da özü sadələşməyə xidmət eləmiş olur. Amma dövlət xidmətinin göstərilməsindəki prosesləri dərindən incələdiyinizdə görürsünüz ki, birinci bunların bəzilərinin ortadan qaldırılması ilə, məsələn, tələb edilən sənəd sayının azaldılması ilə bağlı tapşırıq müəyyən edilmişdi həmin dövlət proqramında, qeyd elədiyimiz dövlət proqramında. Bu da elektronlaşmaya xidmət edən üsullardan biridir, yəni sadələşmənin tərkib hissəsindən ibarət edir ki, məsələn, sənəd sayının azaldılması, bəzi addımların ortadan qaldırılması. Ona görə elektron xidmətlərin, yəni xidmətlərin elektronlaşmasında bizdə birinci mərhələ sadələşdirməyi nəzərdə tuturuq. Digər məsələ həmkarım daha çox ibarət. Yəni, burada iki kolleqamla qeyd etdiyi kimi iki əsas yanaşma var. Bunun birincisi mövcud xidmətlərin daha sadə formaya gətirilməsidir, elektron formata çevrilməsi üçün. Çünki yəni xidməti olduğu formada elektronlaşdırılması bu optimal hesab edilmir. Niyə görə ki, o elektronlaşma xidmətin keyfiyyət artımına səbəb olmalıdır, keyfiyyətin yüksəlməsinə və xidmətin asanlaşmasına səbəb olmalıdır. Bunda birinci addımı xidmətin sadələşməsidir ki, biz buna elektron sistemlər arasında inteqrasiya vasitəsilə nail oluruq. Yəni, məsələn, bir xidmətə müraciət etmək üçün adi qaydada sizə, məsəl üçün, tutalım ki, 3 ədəd sənəd təqdim etmək tələb olunurdusa, elektronlaşma prosesindən sonra bu sənədlərin sayı təbii ki, azalmalıdır. Çünki dövlət informasiya sistemlərində vətəndaşlar haqqında çoxlu sayda məlumatlar toplanılır, yerləşdirilmişdir və bu məlumatlar xidmətlərin elektron təşkilində istifadə edilməlidir. Məsələn, bu sahədə də dövlət agentliyi tərəfindən görülmüş işlərdən biri olaraq mən yeni doğmuş uşaqlara fərdi identifikasiya nömrələrinin verilməsi layihəsini qeyd etmək istəyirəm ki, bu layihə çərçivəsində də Ədliyyə və Səhiyyə Nazirlikləri arasında olan
inteqrasiya prosesini sürətləndirərək və təkmilləşdirərək yeni doğulmuşların lazım olan vətəndaşlara lazım olan sənədlərlə təmin edilməsi prosesi daha sadə bir hala gətirilmişdir. İlham xanım, söhbəti sizinlə davam etdirək. Əlbəttə ki, biz dövlət xidmətlərinin təkmilləşdirilməsindən danışırıqsa, sizə bilək, dövlət agentliyi bu sahədə hansı işlər görür və bu işlər görülərkən vətəndaşın hər hansı bir əməyi olurmu, buna ehtiyac yaranırmı? Bəli, qeyd elədiyimiz kimi dövlət xidmətlərinin təkmilləşdirilməsi istiqamətində dövlət agentliyi işlər görür və hazırda artıq bütün dövlət orqanları bu istiqamətdə iş aparırlar. Amma hər bir aparılan prosesin kənardan qiymətləndirməyə ehtiyacı var ki, bu nə dərəcədə yaxşı həyata keçirilir. Elə bu istiqamətdə dövlət agentliyinin təşəbbüsü ilə və cənab prezidentin qəbul elədiyi fərman ilə dövlət xidmətlərinin asan xidmət indeksi üzrə qiymətləndirilməsinə qərar verildi. Bu nədən ibarət idi? Asan xidmət indeksinin tərkibində 7 parametr müəyyən edildi ki, bunlar dövlət xidmətlərinə münasibətdə onların göstəriciləri, yəni meyarlarını formalaşdırdı. Bu, xidmət barədə məlumatlandırma, xidmətin bilavasitə həyata keçirmə şərtlərinin təkmilləşdirilməsi, xidmətin müddətinin təbii ki, qısaldılması, həmkarımın qeyd elədiyi kimi, xidmətlərdə tələb olunan sənədlərin inteqrasiya yolu ilə dövlət informasiya sistemlərindən alınması və vətəndaşdan tələb edilməməsi və təbii ki, bizə dövlət həmin xidmətləri göstərən dövlət qulluqçularının peşəkarlığının, nəzakətliyinin artırılması ilə bağlı təlimlərin keçirilməsi, xidmətlərə münasibətdə nəzarət mexanizmləri və təbii ki, vətəndaş məmnunluğunun ölçülməsini əhatə eləyir bu 7 parametr və bu 7 parametr əsas alınaraqdan bir qiymətləndirmə sistemi formalaşdırıldı. Bu asan xidmət indeksi üzrə qiymətləndirmə də texnologiya istifadə edilərək həyata keçirildi. Burada yenə bir platforma, texniki bir platformadan söz eləyirik ki, hansı ki burada həm dövlət qurumu, xidmət həyata keçirən dövlət qurumu iştirak edir, digər tərəfdən isə qiymətləndirən qrup iştirak edir. Dövlət orqanları, dövlət qurumları öz xidmətlərini bilavasitə onlara verilən anketlər vasitəsilə birinci mərhələdə qiymətləndirirlər və növbəti mərhələdə artıq işçi qrupu tərəfindən qiymətləndirmə aparılır və hər bir xidmətin asan xidmət indeksi müəyyən edilir. Burada qeyd edə bilərəm ki, 2016-2017-ci dövr üçün artıq 412 xidmət qiymətləndirmiş və nəticələri həm ictimaiyyətə, həm həmin qurumlara açıqlanmışdır. Və artıq növbəti mərhələdə 2017-2018 periodunda bu daha da irəli aparılaraq 634 xidmətin hazırda qiymətləndirməsi həyata keçilir. Bir də vətəndaşı qeyd elədiniz ki, burada vətəndaşın rolu nədir? Bəli, bu ildən etibarən, yəni növbəti dövr üçün vətəndaşa da bu imkan yaradılıb ki, o bilavasitə aldığı xidməti qiymətləndirə bilsin. Bunun üçün heç bir yerə getməyinə ehtiyac yoxdur. Yenə dövlət xidmətləri portalı üzərindən həmin bölməyə daxil olaraq qiyməti özün qiymətləndir bölməsinə daxil olaraq ona təqdim edilən sualları cavablandırmaqla aldığı xidməti qiymətləndirə bilər. Və biz buradan bütün necə deyərlər, ictimaiyyətə səslənirik ki, vətəndaş iştirakçılığı bu sahədə çox əhəmiyyətlidir və onların həmin sayta daxil olaraq aldıqları xidmətlər haqqında fikirlərini bildirməkləri bizim üçün çox əhəmiyyətlidir ki, prosesdə nəzərə alınsın və hər iki tərəfin artıq nəticədə qiyməti müəyyən edilmiş olacaq. İlham xanım, bu qiymətləndirmə prosesinin ümumilikdə mexanizminin özünün faydalılığı nədən ibarətdir? Yəni, bunun faydası nədən ibarətdir? Önce qeyd etdi, səsləndiniz burada ictimaiyyətə ki, onlar da öz rəylərini bildirsinlər. Daha sonra bu qiymətləndirmə prosesi aparılır və bunun faydası nədir? Faydası nə olacaq? Bəli, çox doğru qeyd elədiniz ki, biz qiymətləndirmə prosesinə ona görə gedirik ki, xidmətlərin təkmilləşdirilməsi sahəsində görülən işlərin effektivliyini ölçək. Bu qiymətləndirmə, həm vətəndaş qiymətləndirməsi, həm dövlət qurumu qiymətləndirməsi birinci mərhələdə aparılan işlərin keyfiyyətini və növbəti mərhələdə hansı işlər görülməsi gərəkdiyini göstərəcək. Digər tərəfdən eyni zamanda hər bir dövlət xidmətinin keyfiyyət göstəricisi müəyyən edilmiş olacaq ki, biz hazırda bəlkə buna asan xidmət indeksi deyirik və hər bir dövlət xidməti ilə bağlı həmin keyfiyyət göstəricisi mütəmadi olaraq yüksəldilməlidir ki, nəticədə biz artıq təkmil formada dövlət xidməti həyata keçirir deyə bilək ki, bu da həm vətəndaş üçün çox əhəmiyyətlidir. Yəni, bizim hamımız üçün bu faydalılıq əmsalı böyük olan bir prosesdir ki, bu xidmətlər bizə ən yaxşı formada həyata keçirsin və təbii ki, müasir dünyanın
bizə gətirdiyi yeniliklər nəzərə alınaraq aktuallaşdırsın hər dəfə bu yeniliklər həyata keçməyə davam eləsin. Təşəkkürümüzü bildiririk sizə. Minnətdarıq ki, studiyamıza gəldiniz və ümumilikdə elektron hökumət quruculuğu istiqamətində həyata keçirilən bax, bütün bu maraqlı layihələrdən bizi izləyən tamaşaçılarımızı da məlumatlandırdınız. Əziz tamaşaçılar, xatırladaq ki, bizim həm söhbətlərimiz Asan Xidmətin Hüquqi Təminat Şöbəsinin müdiri İlham Qədimova və Asan Xidmətin Elektron Xidmətlərin İnkişafı Sosial İnnovasiyalar Şöbəsinin sektor müdiri Ulduzə Xəlilova idi. Minnətdarlığımızı bildiririk. Təşəkkür edirik. Azərbaycan Televiziyasının efirində səhər